Beni bağladın. Nərgizələ, bir nəsə demək istəyirsən? Bibimgildən çıxandan sonra Vüsalın heç görüşmüsünüz? Hə, o gün gəlmişdi, Barışı evlərinə apardı. Gətirəndə də məni işə düşürdü. Öz apardı, yəni öz istədi görsün? Yox, Afaq xala darıxmış. Yazıq bibim. Elə bilir öz doğma nəvəsidir. Heç darıxırsan, Vüsalçan? Yəni, baxma da bir neçə il bir evin altında yaşamısınız. Darıxmaq. Bilirsən necədir? Mən Vüsala olan münasibətim buna sevgi demək olmaz. Heç dostluq da deyil. Sən elə bilirəm ki, çox yaxın ya da çox doğma bir adamımı itirmişəm ya da itirirəm. Bu illər ərzində o bizim aramızda ancaq ünsiyyət olub, münasibət yox. Onun mənə barmağı da dəyməyib. Ona görə də mənim Vüsala olan münasibətim, ona olan hissim ad tapa bilmirəm. Bəlkə də darıxardım ya. O gün işdə bir oğlan gördüm. Təsəvvür eləməzsən, Nərgiz. Adam adama bu qədər oxşayar. Vüsala oxşurdu? Yox, Barışa. Onu görəndə diksindim. Diksinmədim, qurudum qaldım. Heykəl kimi dayanıb özünə baxar. Bir də səsini eşidəndə ayıldım. Və heç nə, elə bu qədər. O da orada işləyir. Sonra da mən efirdə olanda efir otağına gəldi. Nəsə dedi sənə? Yox. Nə fikirləşirsən? Doğru haqqında. Adı doğru oldu. Hə. Heç nə, bircə onu bilirəm ki, o Barış deyil. Sadəcə oxşuyur. Təkcə bu? Yox, bir də bugün bir sənin oldu. Toğrul mən klipə çəkmək istəyir. Şəhərdə görüşdü, oturduq söhbət eləməyə. Vüsal zəng elədi, gəldi, Barışa hədiyə almışdı. Gəldi, bizi bir yerdə gördü, deyəsən xoşuna gəlmədi. Nə? Sizi bir yerdə görmək, yoxsa sən klipə çəkilmək? Nəmələ o da, bu da. Mən elə hiss elədim. Olmaya qısqanı. Nə bilmək?